Ama onu bildirmemişten kabah bir güzel balamızın bir şehri var. Ona kulağı asla siz de dinleyin. Yordum sizi. Boza Volkan seninleyim. Ayağa dur Azerbaycan seninleyim. Ay kabah. Senden geri biz her şeyi bilebildik. Senden geri biz hamımız ölebildik. Bu Şehriyar haraydı, bu Bahtiyar haraydı. Hani senin tufan yıkan, Gürşad boğan, yurda oğul oğulların. Qaraçoban, Dəli Domru oğulların. Tək içində qayaları yanmaq elə. Hər yolunu ayağına dolaq elə. Bayrağını Xəzər boyda bayraq elə. Enməzliyə qalxmış olan bayrağını. Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını. Ayağa dur Azərbaycan. Bunu bizə zaman deyir. Məzarından baş qaldıran baban deyir. Nə oğul, nə səninləyəm. Səninləyəm silah tutan, külünç tutan, yaba tutan, kösöy tutan. Nişanlı əl səninləyəm. Səninləyəm qız atası. Hanı nərən, hanı səsin, hanı andın? Yoxsa sən də yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın? Gözünü sil, vətən oğlu. Ayağa qalx, üfüqünə bir yaxşı bax. Sərhədinə bir yaxşı bax, sərhədinin kəmandına bir yaxşı bax. Dur, içindən qorxunu boğ, ölümün də qalımını ayır elə. Dur, içindən qorxağı qov. Dur, özünü bozqurt elə. Qarabağ bizimdir, Qarabağ bizim olacaq. Diline kurban olarım senin. Seni yaradana kurban kişi adamsın oğlum. Halal olsun. Allah saklasın balanı.